Gəncə Ağır Cinayətlər Məhkəməsində 2021-ci ilin 8 oktyabr tarixində Kənd Təsərrüfatı Nazirliyinin Goranboyda yerləşən Dövlət Aqrar İnkişaf Mərkəzinin direktoru Ziyad Əhmədovu qətlə yetirən 1992-ci il təvəllüdlü Mirhadı Tağıyevin məhkəməsi başa çatıb. Fevralın 20-sində məhkəmədə direktoru kabinetində qətlə yetirən həmin idarənin mühasibi baş məsləhətçi Mirhadı Tağıyevə hökm oxunub. Mirhadı Tağıyev cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə təqsirli bilinib və ona 10 il 6 ay müddətinə həbs cəzası verilib. Məhkəmə araşdırmaları zamanı məlum olub ki, hadisədən bir neçə ay əvvəl həmin quruma mühasib vəzifəsinə təyin edilən Mirhadı vəzifəsinə səhlənkar yanaşıb və mütəmadi olaraq işdən yayınıb. İttiham aktında qeyd edilib ki, Dövlət Aqrar İnkişaf Mərkəzinin rəhbəri Ziyad Əhmədov Mirhadı Tağıyeva sənədlərin tərtibatında yol verdiyi nöqsanlara görə mütəmadi iradlar bildirib. Həmçinin xidməti fəaliyyətinə aid olmayan işlərin görülməsinə cəlb edilməsi ilə bağlı onların aralarında mübahisələr baş verib. Son olaraq 8 oktyabr 2021-ci il tarixdə saat 10 radələrində Mirhadı Tağıyev ilə direktor arasında Müştəri Bank tətbiqinin şifrəsinə görə mübahisə yaşanıb. Bundan əsəbləşən gənc mühasib iş yerini tərk edərək evə gedib. Həmin gün saat 13 radələrində Mirhadının atası Mirtağı Bağırov oğluna zəng edərək iş yerini tərk etdiyi üçün onu danlayıb və Ziyad Əhmədovun onu iş yerində gözlədiyini bildirib. Bundan sonra Mirhadı mağazadan bıçaq alaraq işlədiyi idarəyə gedib və binanın ikinci mərtəbəsinə qalxaraq direktorun kabinetinə daxil olub və onu qətlə yetirib. Qeyd edək ki, Mirhadının atası Mirtağı Bağırov polis polkovnik leytenantıdır. Mirtağı Bağırov uzun müddət Goranboy rayon polis şöbəsinin rəis müavini vəzifəsində tutub. Bir müddət rəis vəzifəsini də icra edib.